Təhlükə eləyən uşaq üçün hansı məşğuliyyətlər faydalıdır? Nitkində qüsur olan balaca ilə necə davranmalı? Kekələmə, peşəkar müdaxiləsi olmadan keçib gedərmi? Bu problem hansı üsullarla aradan qaldırılır? Deməli, uşaqlarda, böyüklərdə, orta yaşda, gənc yaşda olan nitq qüsurlarından danışırıq ki, insanın cəmiyyətdə qazanacağı uğurlar üçün bu çox önəmlidir. Yəni, insanın səlis danışması, gözəl nitqə sahib olması, başqalarının yanında hansısa nitq qüsuruna görə çəkinməməsi, kompleksə düşməməsi, bunlar çox vacibdir. Biz bugün bundan danışırıq. Qonağımız çox dəyərli xanım, çox gözəl mütəxəssis Esmira xanımdır və biz nitq qüsurları barədə suallara cavablandırmağa çalışırıq. Zənglər var, burada uşaqlar var, onları biz çalışırıq. Onların problemləri barədə bir öyrənək, biz də kənardan bir adətən belə olur da. Qom qardaşda belə problemlər olanda artıq özümüz həkim funksiyasını yerinə yetirməyə başlayırıq. Təcili yardım. Və İsmir xanımla birbaşa olaraq əlaqə saxlamaq istəyən insanlar üçün 055-485-7525 nömrəsini yığa bilərsiniz. Ancaq canlı efirə qoşulmaq istəyirsinizsə 02-585-3515 nömrəsi aktivdir, ödənişsizdir və hər yerdən bizimlə rahatlıqla əlaqə saxlaya bilərsiniz. Özünüzdə, övladınızda fərqi yoxdur, problemləriniz varsa buyurun. Zəngimiz var, eşlək. Alo. Hər vaxtınız xeyir. Alo, salamlar. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sualım həkimədir. Buyurun. Təbii, buyurun. Bax, həkim, mənim iki oğlum var. Allah sizinə balalarını saxlasın. Çox sağ ol. Belə bir böyük oğlum gec danışdı da. Hətta onun danışdığını başa düşmək olmurdu. Gec danışdı, sonra başladı keçələməyə. Nəsə bunu nevropatoloqa apardıq, dedi, mənlik heç nə yoxdur da. Yalnız bunu loqopedlərə yönəldi. Apardıq bunu, çox düzəldi. Demək olar, düzəldi. Hadsa bu birinci sinifə gedən müddətdə oldu. Sonra bu biraz keçdi, indi o bir oğlum, ondan balaca qardaşı. Yenə o çox qəşəng danışırdı, səlis danışırdı, hətta balaca böyüyə deyirdi ki, belə danış, belə danış. Oxşum həkim birinci sinifə getdi, elə bil ondan sonra da başladı. Uşaq böyük yavaş-yavaş düzəldi, indi o başlayıb keçələyir. Bunu məsələn, bu gendə də yoxdur da ki, gendə mən sualı verəcəyidim ki, genetik var imi ki, kekələmə? Siz artıq, mən o sualı verəcəyidim sizə ki, genetik bir kekələmə problemi var. Yoxdur. Deməli, burada artıq biz keçirik funksional kekələməyə. Funksional kekələmə də odur ki, artıq böyük qardaş kekələyib. Nitkin inkişaf dövründə artıq bu uşaqda kekələmə var, təqlid kekələməsi deyirlər buna. Yəni, böyük böyüyü təqlid edir. Bilmədən olur, artıq belə deyək, nitkin formalaşma dövrünə düşür balacanın, o nitkinin inkişaf dövrünə. Öndəki böyük kəkəli, böyük sağalsa belə, artıq o uşaqda adaptasiya, nitq adaptasiyası deyilər, o mərhələdə artıq təqlidə keçir. Avtomatik də istəmədən bu baş verir. Bunun üçün də yəni kəkələmənin funksional forması elə budur. Bir ailədə kəkələmə varsa, digər uşaqda da kəkələmə olma ehtimalı vardır. Və kəkələməsi getdikcə artıb azalmalar olurmu? Yox, mənə adətən elə bir təhsil dəyişən deyəndə, amma bilirsiniz nə vaxt belə yaxşı olur, kitab oxutdururam da, elə bir uzad-uzada kitab oxutdururam da. Məsələn, kekələmələrdə kitab oxuyarkən, şiir deyərkən, hət ən öncə sizin sağlığınız var ki, mahnı oxuyarkən kekələmənin korreksisi. Kekələmədə əsasən nədir? Ritmdir. Ritmi tutmaqdır, yəni onlarda ritmik pozuntudur. Kekələmə nit qüsurlar içində ən ağır nit qüsurudur. Nəyə görə? Burada əzələdəki qıcolmalar nəticəsində nitkin tempo və ritmik tərəfinin pozuntusudur. Və bu kəkələyən uşaqlarda nitqdə ritm və tempo olur da, biz danışarkən görürsünüz, vurğuya düşürük, qalxırıq, səs melodika olur da, melodik danışıq baş verir. Kəkələyən uşaqlarda melodiya olmur. Niyə görə? Tutulmalar baş verdiyik üçün, qırılmalar, tutulmalar, klonik və tonik kəkələmədir də, buna görə avazlı və bloklama kəkələmədir. Və bu uşaqlarda artıq mahnı oxuyarkən, şeir deyərkən nə baş verir? Ritm tutulur, ritm baş verir və burada kəkələmə olmur. Kəkələyən uşaqlarda hətta televiziya Türk kanalların birində idi, rap, çox ağır bir kəkələyən uşaqdır, rap deyərkən bir dəfə də olsun kəkələmədi. Onda deməli, belə deyək də, davamlı olaraq
deyək, oxumaq, musiqi, hansısa bir ritim? Bilirsiniz nəcədir? Yox. Əgər burada patoloji problemlər varsa, məsələn, uşaqda ola bilər ki, psixoloji belə həyəcan, özgüvənsizlik, psixoloji problemlər də varsa, onu birinci növbədə loqopeddən öncə psixoloji təlifləri çalışılmalıdır. Ondan sonra loqoped götürməlidir. Məsələn, bəzən loqopedlərdə belə bir proqram olur ki, hər loqopedin öz işidir, hamıya hörmətlə yanaşırıq. Təbii ki, heç kimin pis, heç nə demək ixtiyarımız yoxdur. Çünki hər kəsin özünə görə öz işi var, nəticəsi var. Sadəcə burdan bildirmək istəyirəm ki, öz əməkdaşlarımın loqopedlər kəkələməyə çalışarkən daha çox buna müraciət edirlər ki, oxutdururlar, hər hansı bir hərfləri yüksək tondan, aşağı tondan melodiya tuturlar. Yəni melodik tərəfdən ritmlə oxuyurlar. Tamam, bu loqoritmikadır falan, bunlar kəkələməyə çox gözəl nəticə verirlər. Amma bunun öncədən səbəbləri var. Belə deyək də, etologiyası var. Bunun ondan öncəki problemləri var. Birinci növbədə, məsələn, mən özüm dəyərləndirmə eləyəndə, əgər bu uşağın psixoloji problemləri varsa, mən o uşağı götürmürəm loqopedik tərəfdən. İlk olaraq psixoloji tərəfləri psixoloq tərəfdən korreksiya olunmalıdır. Baxın, belə deyək də, həyəcan, qorxu, özgüvən yoxdur uşaqda. Yəni, o qədər özgüvənsiz uşaqdır, qorxu var, həyəcan var. Mənlə danışanda belə əl, üz, bütün tərləyir. Mən bu uşaqda kəkələmədən nə işləyə bilərəm? Onda deməli, birinci psixoloji bir uşağı dəyərləndirmək lazımdır, kompleks şəkildə işləmək lazımdır. Nevropatoloq bu, hər kəkələməyə dərman yaza bilməz. Nevropatoloq liqonevroz olan uşaqlar artıq yazmalıdır bu, nevrotik problemi olan uşağa yazmalıdır. Mən özür istəyirəm, bayaq biz ehtiramı burada müayinə eləyəndə, ehtiram idi adı? Bəli, bəli, bəli. Bax, ehtiramda olan problemlər... Ehtiramda olan problem nitq qüsurlarının diaqnozların içində rinolaliyadır. Rinolaliya, yəni tıntınlı danışıqdır. Burundakı olan, yəni belə deyək də, qapalı rinolaliya var, açıq rinolaliya var. Ehtiramda qapalı rinolaliyadır. Burun boşluğunda olan o polip, adenoidlər, nəfəs almada, nəfəs vermədə o yolu qapıyır. Yolu qapıyır və uşaqda artıq nə baş verir? Fonatik səs pozuntusu baş verir. Və uşaq necə danışır? Burnunda tıntınlı danışır. Bu ilk olaraq həmin bu müddətdə ki, nəfəs yolları bağlı olur, əzəllərində artıq pozuntu baş verir. Əzəllər başlayır hipertonus yaranmağa və tonus nəticəsində diqqət elədiniz, üzərəzələsində, dodaqlarında nə var idi? Asimetriya var idi. Dilində asimetriya var idi. Adətən bu problemi yaşayan uşaqlarda çənənin deformasiyası da yaşanır. Hətta çənənin deformasiyası və onun üz quruluşuna baxanda artıq bilinir. Və o erkən müdaxilə olunmasa ehtirama, getdikcə böyük fəsadlar verəcək. Üz əzələsində, yəni belə deyək də, üz görünüşündə belə ciddi bir vizual dərəcədə asimetriya baş verəcək. İndi belə məsələn, mən mütəxəssisəm, hiss elədim, sizə də göstərdim, siz özünüz də təşkil edirsiniz. Yəni, burada bu uşaq nümunədir, bu problemi yaşayan çoxdur. Təbii ki, yəni, bu problemi çox yaşayan, bu nümunədir. Yəni, yəni, valideynə də buradan səslənirik ki, elə yaşdadır ki, aman da üstünə tez düşərsiz, yəni bu problemlər biraz da böyüməsin. İnşallah sağlam, vətənə layiq. Məsələn, o uşaqda əqlində heç bir problem yoxdur. Çox da normal, çox normal uşaqdır. Sadəcə o burada, belə deyə, loqopedik problem var. O da 4 yaşı var, artıq 4 yaşa qədər gözləmək olar nitq problemlərini. 4 yaşdan sonra bu patoloji tərəfə çevrilir, bu korreksiya etmək lazımdır. Aydın, bir zəngimiz də var bizim, biz onu da eşitəyə zəhmət olmasa. Alo. Təşvir, sizə minnətdarım ki, bu verilişi atmışsınız və hamızı bu günlə... Əstəfəllə, təşəkkür edirik. Buyurun. Təşəkkür edirik, çox sağ olun, var olasın. Bizim bir nəvəmiz var, bir yaşı var. Allah saxlasın. Hansı həkimə aparırıq, ona bir imdat yoxdur. Həm o gülmür, həm də otura bilir. Dedi, səhv etmirəm, çox belə bir sər vəziyyətdir. Bu haqda bir məlumatınız bilirsinizsə bizə bir məlumat verin, nədir bu? Yaşını bir daha deyin, zəhmət olmasa. Bir yaşı var, yaşı var şu an. Bir yaşı. Bir yaşı var və sizi narahat eləyən səbəb nədir? Gülmür. Gülmür. Heç vaxt. Emosional gülməsi yoxdur. Tamam, gülməsi yoxdur, həm də otura bilmir. Tamam, bir dənə sizə söz deyim. Uşağın adını çağırarkən səslərə reaksiyası var? Səsləri eşidir, görməsi də yaxşıdır. Ondan sonra bizə o bəzən göyə baxma. Arxaya baxma, gözlük qəməsə pişmək üçün bir əlaməti var. Nevropatoloqa göstərmisinizmi? Göstərmişik. Səsləri barədə heç bir söz demir. Təyinat qoya bilmir, yəni uşağa heç bir diagnoz təyinatı verə bilmir. Təyinat qoyulmur, yox. Aha. Siz şəhərdə mi qalırsınız? Yəni, Bakıdasız mı? Biz Göranboydan. Göranboydan. Hər yerə aparmışıq. Gəncəyə də aparmışıq. Hər aparmışıq. Diagnoz qoyan yox.
Aha. Uşaqda oturma necədir? Oturma iməkləmə. Göçdə otura bilmir. Aha. Otura bilmir göçdə. Baş görünüşü necədir? Baş forması böyükdürmü? Başı da yox, böyük deyil. Elə normaldır. Amma bir də baxışları göyə baxmaq. Dala baxmaq, baş boynunu dala qatlayır. Həmçə elə baxmaq kimi şey. Siz də deyiniz, bu əlamətlərə görə də uşaqda problemli uşaqa daha çox oxşayır. Nə bilmirik, başa düşmürük. Aha, görmür, nə qədər eləyir, görmür. Mən sizə bu nömrə verilib, bir dənə zəhmət olmasa 485-475-75-25 nömrəsinə WhatsApp var burada. Bu nömrəyə uşağın videosunu çəkib atarsınız. Mən sizə sabah, yəni bugün təbii ki görməyəcəm, sabah uşağın haqqında videosunu, amma tərtərəfli adını çağırmaqla, uşağın yaxınlaşmaqla qoy adını çağırdığınızda deyir sizə, sizi narahat eləyən hansı məqamdakı problem var, o problemi videoya alın və onu WhatsApp vasitəsilə göndərin. Mən o uşağa baxıb sizə diaqnoz qoyacağım. Təşəkkür edirik sizə. Təşəkkür edirik zənginiz üçün. Daha uşaq nə edir, otur otursun. Yox, əslində çəkin yoldayım bizə. O uşaq əslində problemli uşaqdır. Mərkəzi sinir sisteminin çox güman ki, zədələnməsi nəticəsində ya doğuşda ya hamiləlikdə uşaq problemi alıb. Çünki bir yaşı varsa emosional gülmə, ünsiyyət yoxdur. O autist ola bilər o uşaq, autizm də ola bilər. Və ya uşaqda DCP, serebral ehtiyac da ola bilər uşaqda. Problem böyükdür yəni. Sadəcə uşağa həkimlər diaqnoz qoya bilməməsi, yəni bir uşağın, bir yaşında uşağın reaksiyaları yoxdursa, otura bilmirsə, bu əslində böyük motor və kiçik motor problemidir. Ciddi bir problem. Bunun həlli ilə bağlı çalışan mütəxəssis nevropatologlar. Yəni mən də ona görə nevropatolog deyincə ona diaqnoz qoymalıdır. Bizdə problem budur. Nevropatologlar diaqnoz, yəni indi hamısına aidiyyəti yoxdur. Bəzən olur ki, belə bir şey olar ki, yəni qoymurlar. Tam məsələn müəyyən yaşa çatıb uşağın valideyninə soruşuram ki, nevropatolog sənə diaqnozu qoyub da, biz də onun əsasında proqram yazmalıyıq da, nevropatologun təyinatın əsasında biz uşağa proqram verməliyik. Deyir ki, yox, heç bir proqram qoymadılar. Mən yenidən təzdən 1-2-3-4 seans sonra uşağa artıq belə deyə, vizual nəzarətdə saxlayırıq, baxıram uşağa dərslərindəki olan dərslərə olan reaksiyalarına baxırıq. Yəni ondan sonra artıq mən diaqnoz qoya hətta qoya da bilmərəm, çünki mənim icazəm yoxdur nevroloji diaqnoz qoymağa. Mən loqopedəm, defektoloqam, mən öz sahəmə aid diaqnoz qoya bilərəm. Amma nevropatologun diaqnozu mənim ixtiyarım yoxdur qoymağa. Amma valideyn artıq belə qalır, nə eləyək, nə tər eləyək, necə eləyək. 5 yaşına çatıb uşağın hələ diaqnozu yoxdur. İndi belə bir məsələ var. Biz keç eləməkdən danışdıq ki, bu problem nə vaxt yaranan belə səbəblərdən dolayı özünü göstərə bilər. Kekələmə buradan valideynlərə də qeyd etmək istəyirəm ki, hal-hazırda ən aktual problemlərdən, nitq qüsurlarından biri budur ki, kekələmədir. Kekələmədir və nədənsə bilmirəm, hal-hazırda bizim mərkəzimizdə daha çox yaşı böyük kekələmələr var. Bu ola bilərmi ki, məsələn, insanlar ola bilsin ki, daha əvvəl bilmirdilər ki, bu kekələmənin həlli var ya yox, indi bilirlər və üstü var. Əslində, sevindirici haldır ki, artıq insanları güvənin qazanmışıq, bizə o yaşda müraciət ediblər. 24-25, 30 yaşlarında, 26 yaşlarında. 30 yaşında? 30 yaşında da. Kekələyən. Bəli, bəli, mərkəzimizdə pasiyentlər var. Bəli, sadəcə onları artıq onlar belə deyək də, dolğunlaşmış insanlardır, videolarını istəmərək qoymaq, heç onlar da istəməzdir. Onun üçün onlar bizim bir sir bazamızdırlar və çox gözəl də uğurlarımız var. Hal-hazırda, belə deyək, təhvil vermişik valideynlərinə, uşaqlarımız var ki, regionlardan gəlmişlər. Çox üzr istəyirəm, yaş aralığı deyə bilərim ki, məsələn, kekələmə problemi yaşayan hansı yaşda insanlar müraciət edə bilərlər və onlarda bu problemi aradan qaldırıla bilər? Praktikamdan deyirəm, öz praktikamdan deyirəm ki, 30 yaşa qədər pasiyentlərimizdə korreksiya etmişik, düzətmişik. Məsələn, nə qədər müddət olub bu? O, bizdə proqram var, Midvas-Flençer-Şafik tekniyidir. Azərbaycanda ilk olaraq bu proqramın qurucusu və Türkiyənin tanınmış kekələmə uzmanı, iletişim uzmanı Ali Aktekinlə biz ortağıq, həm mənim müəllimim olub, hal-hazırda da biz onunla ortağıq, böyük bir layihə edirik, kekəmər. Və kekəmər az, yəni kekələmə Azərbaycan artıq mənim yönətmənliyimlə Azərbaycanda ilk olaraq fəaliyyət göstərir. Sırf kekələyən insanların problemi üzərində. Sırf kekələyən insanlar o şöbədədirlər, kekələyən şöbəsindədir. Burada isə bizim Van Ripperin 1905-ci ildə özü bu problemi yaşayıb və öz problemi bu kekələmə olduğu üçün və deyək ki, bütün dünyanı kəşf edib ki,
bu problemdən qurtulsun. Hı-hı. Və öz tapdığı bu metodikanın proqramı sayəsində kekələmədən azad olmuş və bunu artıq 1905-ci ildən bu yana bu proqram Amerikada və bir çox ölkələrdə tətbiq olunur. Hı-hı. Və çox böyük uğurlar da qazanır və bu proqram kekələmə mərkəzinin Türkiyədə fəaliyyət göstərirdi və mən ilk öncə bura müraciət etdim bir tələbə kimi, Ali Hocanın tələbəsi oldum. Sonra isə artıq Ali Hoca mən təklif buyurdum ki, Azərbaycanda da istəyirəm uşaqlarımız böyük uğurlar qazanılsın. Nədən bizim uşaqlarımız, yəni niyə bizim uşaqlarımız da sağalmasın, niyə də olmasın? O da çox sağ olsun ki, təklifimi qəbul elədi və kəkəmər Azərbaycan artıq fəaliyyət göstərir. Yəni kəkələyən uşaqları? Təbii ki, kəkələyən uşaqlar üçün sırf bir mərkəzdə belə müraciət edirsiniz. Sırf bəli, Midwas Flinch Shopping Tekniyidir. 60 gün, 50 günlük proqramdır. Hər 10 gündən bir proqram dəyişir. Hər 10 günün uyğun olaraq uşaqlara görə dəyişir. Uşaqlar məsələn 10 gün susma, 10 gün fısıltılı, 10 gün pıçıltılı danışıqdır və xüsusi belə səs tembri ilə danışmaqlar var və sonra isə sərbəst bizim kimi danışıq vərdişini aşılamaqdır. Və bu müddətdə refleksoloji masajlar, xüsusi loqopedik relaks masajlar, ilk növbədə artikulyasiya gimnastikaları və onun hər uşağa olaraq fərdi proqram tərtib olunur. Nəyə görə? Hər uşağın bir hərfdə, bir səsdə bloklanması olur, standart deyil ki. Və ona görə olaraq, məsələn, oxuma otaqları var bizdə ki, orada sırf o... Bunlar hamısı var orada? Təbii, təbii. Xüsusi və ilk dəfə olaraq Azərbaycan dilində tərcümə olunmuş proqramdır. Yeni yetmələrə görə ayrı bir xüsusi hekayələrdir. Kiçik yaş uşaqlar üçün isə dizgi filmli proqramdır. Yəni onların yaşına uyğun olur. Çünki uşağa proqramı oxumaq çətin olur. Onlar sadəcə olaraq dizgi filmlə baxırlar. Vizual olaraq ona daha rahat olur. Uşaqlar bütün gün dizgi filmlə baxırlar. Dizgi film oradan gedir. Həmin o nağıl da uşaqların qulaqlarında xüsusi proqramda tərcümə olunur. Deyilir, onlar isə onu təkrarlayırlar. Xüsusi oxuma şəkli var. Üzr istəyirəm. Biz qısa bir reklam fasiləsinə ayrılacağıq. Reklamdan sonra mövzumuz davam edəcək. Çox maraqlı müsahibimiz var. Yay, bir anda ləzzət al, Pepsi. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə buna yox, buna da, buna da dayan. Yox, yox, bir də danışmamışdıq. M&M's Moni Xalça Yuma Mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20 It's a new dawn, it's a new day. Yeni Palmolive yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. Yeni Palmolive yağların cazibəsi. Uşaqların ən çox izlədiyi cizgi filmləri, rəngarəng uşaq oyunları, ən son uşaq filmləri, maarifləndirici verilişlər, bir sözlə, uşaqları maraqlandıran hər şey burada. ARB Günəş onların sehirli məkanıdır. Övladlarınızı 24 saat bizə əmanət edin. ARB Günəş Azərbaycanın ilk uşaq kanalı. Alınmır ki, alınmır. Cənab, indi yaxşısınız? Sincaplar danışmırlar. Yox, bəstəkar şah əsərini yaratmalıdır. Əlin! Ona 3 sincap kömək edəcək. Bizim bir adamımız mahnı radioda devreyə salıb. Bir də sənin balacalarının görüntüsünü səhifədə yerləşdirdiyimiz üçün 10 milyon, 10 milyon. Elvin və Sincablar Fantastik Komediyası. Bugün saat 15:30-da. Ayrı bədəm.
Uşaqların dil açan zaman müəyyən səsləri deyə bilməmələri normaldırmı? Valideynlərin övladları ilə uşaq dilində danışması nit küsuru yaradarmı? Səslərin düzgün tələffüz olunmaması problemi böyük yaşlarda həll edilə bilərmi? Deməli, biz reklamdan qayıtdıq studiyaya, çox az vaxtımız var verilişin sonuna qədər. Bayaq interaktiv belə bir sualımız var idi ki, mahnı oxumaqla kəkələmə problemindən qurtulmaq mümkündürmü? Faizlərə nəzər yetirə bilərikmi? 34% deyir, bəli, mümkündür. 46% deyir ki, alınan şey deyil. Qalanlar da deyir ki, valla biz bilmirik, yoxlamamışıq. Yəni, belə bir üsullar ya da xəbərimiz yoxdur. Və biz buna indi mütəxəssisimizdən bir aydınlıq yetirəcək. Yeri gəlmişkən bugün qonağımız, çox dəyərli mütəxəssis, çox əziz dostunuz. Esmira Qafarova, defektologla qapet, qüsursuz, nit, korreksiya, kekirmə korreksiya mərkəzlərinin rəhbəri və suallarımızı cavablandırır, sizin suallarınızı cavablandırır, zənglər var, zəngləri cavablandırır. 055-485-75-25 öz belə deyək, müraciət eləyəcəyiniz birbaşa özün telefonudur və bizim canlı yayımın nömrəsi var ki, şəhər telefonu tamamilə ödənişsizdir. Buyurub zəng vura bilərsiniz və canlı efirdə suallarınızı verə bilərsiniz. 012-585-35-15 bizim telefonumuzdur. Buyurub suallarınızı verə bilərsiniz tam ürək rahatlığı ilə. Deməli, biz kəkələmədən danışırdıq və düzü mənim üçün çox bir qeyri-adi bir məlumat oldu. 30 yaşında bir insan 30 il kəkələyib, sonra normal təbii ki, 30 il bəzən olur ki, kəkələmənin yaranma səbəbi anadan gəlmə və ya sonradan qazanılma olur. Bəzən olur ki, 16-17 yaşında hər hansı bir böyük bir stres yaşayır. Valideynlər ki, ona, yəni bu stres nəticəsində başladı kəkələməyə. Yəni kəkələmə hər an, hər yaşda ola bilər. Yəni, o gözlənilməz bir problemdir. Ola bilərmi ki, məsələn, kimsə gəldi, 15 yaşında başladı kəkələmə? Təbii ki, ola bilər. Çünki kəkələmə elə bir problemdir ki, hər yaşda mərkəzi sinir sisteminin diffuz dəyişikliyi nəticəsində, qorxu və həyəcan nəticəsində, psixomatik problemlər nəticəsində baş verə bilər. Məsələn, mən hal-hazırda normal nitqə sahib olmuş bir insanım. Yolda getdiyim və ya hər hansı bir hadisə yaşaya bilərəm. Çox böyük stres qorxu keçirdə bilərəm. Mən kəkələyə bilərəm. Bundan sonraki yaşımda kəkələyə bilərəm. Təbii ki, hətta korreksiya olunarsa, korreksiya olunub, düzəlir və müəyyən bir müddət var ki, gözlənilməlidir. 6 ay müddəti gözlənilməlidir. Bu stresdən, həmin müddətdə, bu 6 ay müddət stresdən xüsusi qidalar var ki, qıcıqlandırıcı qidalar var, onlardan yuxu problemləri həll olunmalıdır. Kəkələyən uşaqlar, kəkələyən gənclər xüsusi spirtli içkilərdən, hər hansı bir qazlı içkilərdən, bəli, alkoqol və siqaretlərdən uzaq durmalıdırlar. Stresdən, əsəbdən uzaq durmaq, kompüter, televizor, telefondan uzaq durmalıdırlar. Bir şey də soruşum, üzr istəyirəm. Bir də başqa bir problem var, o deyək ki, bir qorxu anında, bir hansı hadisədən dolayı dilin tutulması. O bilirsən, uşaqlarda daha çox baş verir. Bu, mutizmdir. Yəni, psixoloji travma nəticəsində uşaqlarda mutizm baş verir. Susmaq, nitdən imtina. Bir və nitqin itirilməsə, bir və nitdən imtina. Bu ilə bağlısı müraciət mümkündür? Təbii ki, hal-hazırda mərkəzimizdə 3 dənə mutizm uşaq var. Biri total mutizmdir, ikisi seçici mutizmdir. Total mutizm nədir? Yəni, hər kəsdən imtina edib, heç kəslə danışmaq istəmir. Hal-hazırda o uşaqda bizdə qrup art terapiya və oyun terapiyası tətbiq olunur. Oyunlarla, xüsusi teatr formasında oyun qurmuşuq, nağıllar qurulub. Belə deyək də, səssiz hal-hazırda onunla işlər gedir. Yəni, ilk öncə biz ona psixoloji güvən verməliyik ki, bizlə danışmaq, ünsiyyətə girməsi üçün. Amma digər ikisi seçici mutizmdir. Biri öz anası ilə danışır, digər uşaqlarla danışır, digərləri ilə danışmır. Məsələn, evdə 4 nəfərdirlər, bir tək ana ilə danışır, digər 3 nəfər. Bu problemi yaşayan insanlar artıq nəsə müraciət edə bilər? Bəli. Hiperaktiv uşaqlar. Mən istərdim burada məlumat verim, hansı problemli uşaqları yaşayan və problemi olan ailələr bizə müraciət edə bilərlər. İlk növbədə bunu da qeyd edim ki, hal-hazırda bəzən olur ki, bəzən yox, daha çox alıb insult nəticəsində nitqlərini itirilmiş afaziya xəstələrimiz var. Yəni, müəyyən 60-70 yaşları var ki, insult keçirib, işemik insult və ya paralici nəticəsində ilk olaraq periferik nitq aparatı itirilir və bu nitq itirilməsi nəticəsində xüsusi müddət var ki, logopedə korreksiya müddəti var. Bu müddətdə nevropatoloqlar mütləq təyinatı lazım ki, artıq logoped kişi deyə bilər və bu cür pasientlər bizim mərkəzə müraciət edə bilərlər. Hətta, yəni belə deyək, o ən ağır reanimasiya
yataqlarını biz hal-hazırda ki pasiyentlərimiz var, mərkəzimizdən həmin yatdığı xəstəxanaya da gedirilir və orada o reabilitasiya görülür. Bu sistem də qoyulub bizim mərkəzimizdə, yəni bu xidmətlər də var. Sonra isə autizm. Autizm uşaqları üçün xüsusi Sunrise proqramı var, yəni yeni həyat, Sunrise, yəni yeni həyat, yeni doğuş. Bu proqram nəticəsində həm onunla yanaşı ABA proqramı, OCHEP proqramı, yəni autizm çocuklarda davranışsal idarə proqramıdır. Yəni autizm uşaqları üçün xüsusi 7 proqram çalışılır və bu proqram hər uşağa uyğun olaraq tətbiq olunur. Çünki autizm belə özü fərddir. Yəni fərdi olaraq proqram. Yəni bunlar bütün dünyada sınaqdan keçirilmiş və təbii ki, məşhur proqramlardır. Yəni bu məşhur proqramlardır. Bir də bunu qeyd etmək istəyirdim ki, refleksoloji terapiya mərkəzimizdə tətbiq olunur və Türkiyənin tanınmış uzmanı Esat Başaranın şəxsən öz tələbəsiyəm və mərkəzimizdə xüsusi refleksolog yetişdirmişəm və həmin refleksologun sayəsində belə deyək, bütün duyu bütünləmə və refleksoloji terapiya tətbiqi ayaq altındakı sinirlərlə, xüsusi ayaq altında belə deyək, bütün bədən üzvlərimizdəki sinirlər ayağın altında yerləşir. Bu masajlar sayəsində serebral iflic uşaqlarda, autizm uşaqlarda nitq gecikməsi, yuxu pozuntusu, hətta psixoloji problemləri olan panik atak xəstələr, yorğun, miqren xəstələri, baş ağrı və miqren xəstələri, sonra mədə bağırsaq problemi yaşayanlar, yəni normal insandır, normal bir iş adamıdır, ya müəllimədir və ya nə bilim, yəni bir televiziya işçisidir və ya kim olur, fərqi yoxdur. Hər bir insanın bu terapiyadan yararlanan və böyük uğur qazanmaları oldu. Yəni biz bunu ilk öncə məşhurlarla sınaq etdik, yəni məşhur müğənnilərlə, məşhur insanlarla tətbiq etdik və onların öz fikirləri bu oldu ki, çox yaxşı oldu. Hətta bir istəmərəm adını çəkim. Həmin xanım bir ifaçıdır, o dedi ki, mən həmişə yəni normalda iş dönəmin sonunda çox yorulurdum, amma bu refleksoloji masaj sayəsində mən artıq neçə vaxtdır yorğunluq hiss etmirəm. Yəni, bu refleksoloji terapiya, bəli, o qədər gözəl bir terapiyadır. Hətta internetdə bu terapiya haqqında oxuya bilərlər. Çox gözəl. Çünki insan orqanizmdəki mərkəzi sinir sisteminə tam baş barmaq və orada görmə sinirləri var. Mən əldə göstərmək istəyirəm bunu. Həm də o başda da, ayaqda da eyni funksiyanı yerinə yetir. Baş barmaq bizim mərkəzi sinir sistemidir. Və mərkəzi sinir sisteminin masajı sayəsində... Öz edir kimsə? Yox, biz edirik də, yəni ona. Məsələn, tutaq ki, mən sizə refleksoloji terapiya tətbiq edirəm. Bax, bu basmadır, yəni xüsusi yağlarla olunur, bunlar işlənilir və xüsusi tədbiq olunur. Bu görmə sinirlərimizdir, bu eşitmə sinirlərimizdir. Görmə problemi yaşayan uşaqlara ən çox çalışdığımız bölgə baş, nit motorikası. Nit motorikası burada yerləşir. Yəni, bu hissə nit motorikasıdır, beyin motorikası. Yəni, məsələn, bütün beyin sinirlərimiz, başımız, bildiyimiz başımız budur. Bildiyimiz göz sinirlərimiz buradadır. Bu isə eşitmə qüsuru uşaqlara tətbiq olur. Bunu bir özür istəyirəm, məsələn... Bu isə nəfəsdir, diafragmadır. Deyək ki, belə bir masaj nə qədər davam edir adətən? Bu, ümumi olaraq 15-20 dəqiqət, 2 əllə bir yerdə tətbiq olunur. Belə deyək, 2 əllə bir yerdə. Bunu da qeyd edim ki, digər xəstələrdə sağ ayaqdan, sağ əldən başlanılır. Kəkələmə problemi yaşayan uşaqlarda və kəkələmə problemi yaşayan insanlarda sol əl və sol ayaqdan başlanılır. Çünki orada sol lobdan başlanılır ki, sağ loba inkişaf olunsun, digər xəstələrdə isə sağ lobdan başlanır, sol lobun inkişafı üçün. Bildiyimiz əks olduğu üçün. Belə deyək də, bizim izləyicimiz oradan Zəmrə bayaqdan bizi gözləyir. Prodüserimiz də bizə deyir ki, başınız qarışıb orada, bayaqdan adam orada gözlədi. Efidə birisi, vaxtımız da çox azdır, həm birazdan sağlaşacaq. Alo. Təxminən bir nə qədər? 5-6 dəqiqə vaxtımız. Salam, hər vaxtınız xeyir olsun. Mənim sualım odur ki, mənim qardaşım qızı elə bir 3 yaş 6 aylıqdır, burnunda danışır, sözləri tam demir, yanından belə bir də görsən, keçirsən öz-özündən qışqırır, ağlayır. Mənim öz-övladım da bura gələndə təzə-təzə danışırdı, indi elə bir onun kimi danışır. Nə edirəm, uşağı elə bir onun kimi danışmaqdan uzaq tutmaq istəyirəm, yenə də fərqi. Təqlid etmək. O eləyən hərəkətləri, az öncə də qeyd danışır. Mən neyim ki, o onun kimi danışmaq? Sizi narahat edən... Sizin qardaşım uşağında genetikdir, nə təri? Elə bir anası tərəfdə o var. Burunda danışma, dil düşürü, onlar da var. Onun üçün istəyirəm ki, öz övladımı neyim ki, onun kimi danışmasın. Elə bir o eləyən hərəkətləri eləyir.
Dediyiniz təqlid etmə. Bəyək, az öncə də qeyd etdim ki, təqlid etmə. Funksional pozuntudur burada, funksional nit pozuntusudur. Və bunu artıq belə deyək də, ola bilər ki, bu adaptasiya mərhələsinə keçir. Burada logopedik korreksiya mütləq lazımdır, logopedik korreksiyası lazımdır. Və ola bilər, bəlkə xanım elə düşünür ki, bu təqlid etmədir. Əslində, bəlkə bunda da patoloji problem var, yəni tıntılı danışmaq üçün səbəb var. Üzürüm, nənəsi idi də Zəhran, elə mi uşağı? Yox, BBC idi deyəsən. Çünki dedi ki, qardaşımın uşağında problem var. Sadəcə öz övladı ilə bağlı narahatdır. Öz övladının narahatlıq problemi var ki, mənim uşağım ona baxıb təqlid eləyir. Amma ola bilər, bu təqlid etmə də ola bilər. Funksional pozuntudur, ola bilər, orqanik pozuntudur ola bilər. Bəlkə də öz uşağında da var bu problem. Sadəcə nitkin inkişaf dövründə müayinə, yəni uşaq, biz ümumiyyətlə nitq qüsurları nə zaman bilirik? Nitkin inkişaf dövründə bilirik. Nitkin inkişaf etməsə, məsələn, bəzən valideynlər deyir ki, mənim uşağım 3 yaşına kimi yaxşıdan sonra 3 yaşından sonra başladı kəkələməyə. Elə bir şey yoxdur. Yəni nitq kəkələmə nə zaman bir üzə verir? Nitkin artıq mürəkkəbləşmə dövründə, rabitəli nitqə keçid dövründə, artıq qramatik, leksik, fonetik bu cümlədə rabitəli nitq, bərbəri, sadə cümlələr qurulur. 3 yaşdan sonra artıq mürəkkəb cümlələr qurulur. Və artıq fikrini ifadə etdiyi zaman kəkələməyə başlayır. 2 yaşında, 2 yaş yarımında uşaq necə kəkələməsini bildirə bilər? Orada tək-tək sözlərdir. Mürəkkəbləşməyə keçdiyi dövrdə kəkələmə hissi olur. Məsələn, belə deyək də, deyək ki, kimsə ailəsində, qom qardaşda, evdə kəkələyən kimsə var və onun yanında olan başqa uşaqlar, onunla bərabər oynayan, günün keçirən başqa uşaqlar kəkələmə ehtimalları çoxdur mu? Təbii ki. Üzr istəyirəm, mən o mikrofonu sizə verəm, sizə deyirlər sizin səsiniz niyəsə zəif getdi əfrə. Buyurun, Zəhmət olmasan. Buyurun. Daha çoxdur nitq qüsurları içində, yəni bu nitq qüsurları, nitq problemləri içində, yəni ən təqlid etmə yolu ilə, yəni keçir, belə deyil, lor dedi, keçmə yolu ilə olan nitq qüsuru diaqnozu kəkələmədir. Çünki təqlid olunur. Məsələn, avtomatik olaraq, yəni mən də biraz kəkələyən uşaqlarla oturub işləyəndə bir ay falan, mən özüm bəzən olur ki, məsələn, günün sonunda ki, 5 dənə qrup təhvil veririk. Məsələn, bizdə uşaqların qrupu var, böyüklərin qrupu var. Yaşa görə bölmüşük qrupları. Böyüklərlə çalışarkən daha çox belə deyək də, yoruluruq və onların danışmaları artıq bizə keçir. Bəzən olur ki, özümüz öz aramızda danışanda müəllimələrlə bir-birimizə baxıq ki, sən də kəkələyirsən. O avtomatik olur. Özümüzdən asılı bir şeydir. Təbii ki, indi baxın, mən böyük olaraq bunu götürdümsə, kiçik yaşlı uşaq bunu daha rahat şəkildə. Çünki o artıq, o hələ dil açma mərhələsində də, hələliyi öyrənmə mərhələsində də, hərdən ətrafdan danışıq, nitq öyrənir, yəni görür, götürür. Bəli, bəzən valideynlər, məsələn, 4 yaşında, 5 yaşında uşaqda evdə görürlər ki, uşaqda ağız suyu axır, çeynəməsində problem var, heç narahat da olmurlar. Yəni, əgər 5 yaşında, 4 yaşında uşağın ağzından su axırsa, uşaq əti və ya hər hansı bir qidanı çeynəyə bilmirsə, çeynəmə refleksləri zəif inkişaf edirsə, bu artıq uşaqda mərkəzi sinir sisteminə əlaqədər bir şeydir, beyinlə əlaqədərdir. Burada artıq problem var. Doktor, bəzən də var, mən bəzi uşaqlarda bunu müşahidə eləmişəm, kəkələmə yoxdur, udqunmaq problemi var. Bu da kəkələmədir. O tikdir. Yəni, ola bilər ki, bəli, o bir tikdir. Çünki hər sözünün axında sanki bir udqunması sonra davam edir. O psixoloji problemdir. Artıq psixoloji uşaqda, belə deyək də, öz güvənsizlik, həyəcan çoxdur və öz həyəcanını o cür, belə deyək də, ört bastır eləsidir. Ona bəzən olaraq emofaziya deyirlər. Emofraziya, məsələn, elə, belə, sözlərinə əlavə eləyirlər. Orada artıq başlayır yalançı ifadələrlə özünü qurtarmağa çalışır. Bir də başqa bir variant da var orada. Məsələn, danışan zaman bir sözdən bir... Bilirsiniz nə zaman? Məsələn, kəkələmənin özü belə funksional deyilik zamanda bir neçə dili qarışdırdıqda. Məsələn, uşaqlara bəzən valideynlərimizin ən böyük yanlışı çox aktual deyilində hal-hazırda dəb alıb. Rus dili, Azərbaycan dilini qarışdırıblar. Hətta üçüncü dil ingilis dilində uşağa yüklüyürlər. Və uşaq normalda heç nə Azərbaycan dilini danışa bilir, nə rus dilini də danışa bilir, nə ingilis də danışa bilir. Uşaqda başlayır düşünməyə, fikrini ifadə edə bilmir, bu cür başlayır və bunlardan sonra başlayır tutulmalar. Canlı nümunəsi mənim yadımdadır ki, biz 4 dil öyrənirdik eyni zamanda. Azərbaycanda rus dili, ingilis öyrənirdik, bir də ərəb dili öyrənirdik üstünə. 4 dili bir-birindən qarışdırırdı özümüzdən. Yox, biz bu, belə deyək də,
nə qədər insan çox deyil bilsə o qədər. Təbii ki, amma o yaş məhdudiyyəti var da. Hamısının belə qarışdırılması uşaq yaşında. Məsələn, mən özüm ingilis təmayüli məktəbdə oxumuşam. Yəni ingilis təmayüli məktəbdə oxuduğum dövrdə, yəni ingilis dili bizdə daha belə deyək də ana dilinin əvəzləyici bir dil idi. Məsələn, həmin dövrdə 5-ci sinifdən sonra bizə rus dilinə keçdilər. Məsələn, Azərbaycan dilinə rus dili bizim üçün dil kimi keçirilirdi. Və bu dövrdə biz artıq belə deyək də özümüz uşaqlar arasında çox beynimiz yüklənmişdi, proqramı mənimsəyə bilmirdik. Və valideynlərimiz də bunu hiss etmişdi. Ərizə formasında yazılmışdı ki, yəni uşaqlarımızı istəmirik artıq çox yüklənmiş bir dil olsun. Yəni ya iki dil olsun, ya bir dil olsun. Üçüncü dili istəmirik. Və bu doğrudan da bir dil bizdən çıxarıldı. Çox rahat da artıq proqramımızı çıxarıldı. Bir valideynimiz Zəmrə sual verirdi ki, Zəmrə olsa sualımızı siz çatdırın. Niyə sanki bizə belə gəlir ki, bizdə uşaqlar, məktəb yaşında uşaqlar özlərini yaxşı ifadə edə bilmirlər. Çünki birinci növbədə cəmiyyətdə problemlərimiz var. Nə mənada cəmiyyətdə problem? Valideynlərlə uşaqlar arasında ünsiyyət problemləri var. Valideynlərimiz uşaqlarımıza doğru, düzgün tərbiyə nə mənada? Yəni onlarla daha çox vaxt ayrılmır və ünsiyyət qurulmur. Nitq nədən inkişaf edir? Ünsiyyətdən. Ünsiyyət sözü insan sözünün belə deyək də yaranmış bir kök, üns sözündən yaranmış insan sözünün köküdür və insanın fəaliyyə belə deyək də formalaşması bir insanın məsələn danışarkən onun intellektual səviyyəsi nitqlə bilinir. Və bunun üçün də bir uşaqla daha çox kontakt qurmaq, ünsiyyət qurmaq uşağınızın gələcəkdə həm psixologiyasında, həm nitqində böyük uğur qazanacaqsınız. Üzr istəyirəm, biz çox əla sizlə bu gün belə deyək də söhbət elədik, çox özəl belə deyək, çox xüsusi, amma çox vacib bir mövzuya toxunduq. Bu, hər gün müzakirə olunan bir məsələ deyil. Yəni, bu sayədə peşəkarlar da Azərbaycanın belə deyək, çox deyil, azdır. Təşəkkür edirik biz Esmer xanıma. Sizə təşəkkür edirik. Vaxtımız yekunlaşır. Sabah saat 2 tamamda tam fərqli mövzunu buradan izləyəcəksiniz. Özünüzü qoruyun. Təşəkkürlər sizə. Çox sağ olun. Uşaqlar, çox sağ olun. Var olasınız. Görüşənə dək. Hələlik.